gözüm de bize olsun. Türkiye'nin reytingli layihelerinden olan Eşkıya Dünyaya Hükümdar Olmaz'ın meşhur aktörü Oktay Kaynarca yeni haberle gündeme gelip, o 2. Qarabağ müharibəsində döyüşen gazilerimizden Azer Abdullazade ile görüşüp, aktör gazimize təsbih hediye edip, həmin an lent alınan görüntüler sosial şebekelerde yayılıb. Qeyd edək ki, 21 yaşlı gazimiz Azer Abdullazade Tərtər rayonunun Cəmilli kəndindəndir. O, vətən müharibəsi zamanı 2020-ci ilin oktyabrında Cəbrayıl istiqamətində gedən döyüşlərdə ağır yaralanaraq xəstəxanaya yerləşdirilib. Azer Abdullazade sağ gözünü itirib. O, vətən müharibəsi qəhrəmanı və Cəbrayılın azad olunmasına görə medalları ilə təltif olunub.